Mən dövlətimə səslənirəm. Buradan vəzifədə olanlara, bu işlə bağlı olanlara, yəni Azərbaycan qeyrətli olanlarına səslənirəm. Qeyrətli kişilərinə səslənirəm ki, bugünkü günə bizi kömək edəsinlər. Kanalımıza müraciət edən Xəqani Əliyev deyir ki, o 44 günlük vətən savaşında iştirak edib, torpaqların azadlığı uğrunda döyüşüb və 3 medalla təltif edilib. Buna baxmayaraq dəfələrlə məşğulluq mərkəzinə müraciət etsə də, o işlə təmin edilmir. Ailəsini dolandırmaq üçün isə imkanı yoxdur. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyindən və imkanlı şəxslərdən kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. İkinci Qarabağ döyüşlərində iştirak eləmişəm. Füzuli Cəbrayıl Şüşə istiqamətində olmuşam. 3 tane medalım var. Bugünkü gündə işsizəm. Məşğulluğa gedib gəldim. Bir gün sabah deyib yola verirəm. Konkret bir iş verən yoxdur ki, gəl otur bu işdə işlə. Fərəsizlik olsun, bağbancılıq olsun, nə olur olsun, fərqi yoxdur. Bir iş olsun. Üstümdə az yaşlı uşaq var. Ofisdə yataqxanasında qalıram. Tekstilin ofisində yataqxanada qalıram. Yəni, o da öz evimdə öldü. Müvəqqəti verdilər yaşamağa. Sağ olsun, bir yaşlı adamdır. Verir ki, yaşa. Mən gələndə çıxarsam, 5 günə gələr, 10 günə gələr, bilmirəm. Müvəqqəti yaşayıram. Az yaşlı körpəylə qalmışam belə. Bugünkü gündə pampers alamıram, yemək alamıram. İşsizəm, konkret iş tapamıram. Bilmirəm, hara müraciət edeyim, kimə müraciət edeyim. Bilmirəm. Ona görə də belə çıxış edirəm ki, Cənab Ali Başkomandanımıza inşallah ki gedə bu videomu çatayım, görərlər. Allahın köməkliyindən bizə bir iş verərlər, işləyərik. Yəni, and ol Allah'a o vəziyyətdə ki, gedə oğlu verir. Yəni, sonra da mən oğlu verib tutulandan sonra deyəcəklər ki, yəni, müharibə veteransan, nə oldu və adını niyə batırdın? Mən o şeyləri gözüm almışam. Yəni, o şeylər mənim üçün yəni, heç nədir. Çünki evdə dolanışıq yoxdur. Vəziyyətim çox pisdir. Məşğulluğa gedib gələn bir sabah yola verirlər. Yəni, Mingəçevir kimi yerdə mən iş tapamıram ki, bir işdə işləyəm. Üçün qabaq gedib müraciət eləmişəm məşğulluğa. Alıqlar qeyd etəm. Deyil oldu ki, könüllü tıxdım getdim döyüşə. Cəlancam verir ki, müharibədir. Könüllü getdim döyüşə, tıxdım gəldim. Gələndən sonra da gedib gəlmişəm. 2 gün bundan qabaq getmişəm. Oranın telefonu verirək ki, tez-tez maraqlan iş olsun, biz sənə xəbər verəcəyik. O da ki, zəng eləməkdən daha yox. Onları da bezirmişəm, özüm də bezirmişəm. Pulum varsa da pulumu ver, get gir, işini işlə. Pulumu, məndə o pulum yoxdur, gedə bilmirəm.